Salamlar. Biz 34 saylı Xətai 2-ci seçki dairəsinin namizədləri olaraq 34 saylı Xətai 2-ci seçki dairəsində baş vermiş hüquq pozuntuları barədə ictimaiyyəti məlumatlandırmaq istəyirik. Burada olan hal-hazırda namizədlər mən Səməd Rəhimli, İmran Ələkbərov, Vəsilə Hacıyeva, Nicat Qasımzadə, Məryəm Əlibəyli və Yaşar Məcudovdur. Biz 34 saylı Xətai 2-ci seçki dairəsində 9 fevralda keçirilmiş seçkilərin nəticələrini tanımırıq. Hesab edirik ki, qanunvericiliyə görə, seçki qanunvericiliyinə görə bu nəticələr etibarsız sayılmalıdır və həmin məntəqədə, həmin seçki dairəsindən seçilmiş Mixail Zabelinin hal-hazırda MSK-nın nəticələrinə görə əldə etdiyi mandat da qeyri-legitimdir. Bunu biz hansı faktlarla əsaslandırırıq? Yəni, mən və digər namizədlər bu məsələni sizə təqdim etməyə çalışacaq. Biz həmin gün seçki dairəsi ərazisində mümkün qədər daha çox müşahidəni təşkil eləməyə çalışdıq, mütəşəkkil formada. Və bu baxmayaraq ki, seçki məntəqələrinin üzvləri, məntəqə seçki komissiyalarının üzvləri, eləcə də dairə seçki komissiyası bizim bu namizədlərin müşahidəçilərinə mane olmağa çalışırdılar. Bundan əlavə, müstəqil müşahidəçilərə mane olmağa çalışırdılar. Buna görə də biz bütün məntəqələr üzrə hər yəni yekun real nəticələri əldə edə bilməmişik. Lakin bir çox məntəqələr üzrə bizim əlimizdə kobud seçki pozuntularına dair nəticələr var. Qısa xülasə etmək lazımdırsa, bizim əlimizdə seçki gününün yekununa uyğun olaraq 8 ədəd imzalı möhürlü protokollar var. Həmin imzalı möhürlü protokolların əsli də buradadır, sürətlərini çıxartmışıq. Biz bu protokolları təqdim etmişik həm dairə seçki komissiyasına verilən şikayətlərimizdə, həm də mərkəz seçki komissiyasına verilmiş şikayətlər. Bu protokollar seçki məcəlləsinin 100-cü maddəsinə uyğun olaraq doldurulubdur. Və bu protokolların burada alası 4-ü var, qalan da yerdədir. Seçki məcəlləsinin 100-cü maddəsinin tələblərinə uyğun olaraq müşahidəçilər tərəfindən, müşahidəçilərin tələbi ilə komissiya üzvləri tərəfindən doldurulub, baxmayaraq ki, onlar imtina edirdilər bu protokolları verməkdən. Və bu protokollar Mərkəz Seçki Komissiyasının saytında dərc olunan protokollarla eyni hüquqi qüvvəyə malik olmalıdır. Lakin məsələ nədən ibarətdir? Bizim əlimizdə olan bu protokollarla Mərkəz Seçki Komissiyasına dərc olunmuş protokollar arasında kəskin ziddiyyətlər var. Bu kəskin ziddiyyətlər ondan ibarətdir ki, misal üçün, ümumi xülasə eləmək lazımdırsa, belə deyim, bizim əldə etdiyimiz protokollar üzrə bir saylı məntəqə seçki komissiyasında bizə müşahidəçilərə verilmiş protokollara görə seçki qutusundan çıxmış bülletinlərin sayı 101 ədəd təşkil edir. MSK göstərir ki, bu nəticə 627-dir. Fərq 527 bülletini təşkil edir. 2 saylı məntəqədə 79,428, fərq 349, 3 saylıda 86,379, fərq 293, 4 saylıda 112,477, fərq 365, 20 saylıda 267,639, fərq 372, 30 saylı 65,449, fərq 384, 35 saylı 118,487, fərq 369. Bizim əlimizdə olan, eləcə də 18 saylıda da bülletenlər sayı eyni olsa da, Zabelinə yazılmış səslərin arasında fərqlər var. Bizim əlimizdə olan bu 7 protokola görə, bülleten sayına uyğun olaraq deyirəm, qutudan çıxmış bülletenlərin sayı bu 7 məntəqə üzrə 828 ədəddir, yəni 828 seçdir. Bu 7 seçki məntəqəsində gəlib səs verdi. MSK-nın saytında dərc edilmiş protokollara görə isə 3486 seçki gəlib səs verib güya. Fərq 2658-dir. Bu, kifayət qədər böyük bir rəqəmdir. Bu, bütün seçkinin legitimliyini şübhə altına alır və bu məsələyə lazımi qiymət verilməlidir MSK səviyyəsində. DSK səviyyəsində bu protokollar DSK-ya verdiyim şikayətdə nəzərə alınmadı. Eyni qaydada da Mixail Zabelinə verilmiş səslərdə, misal üçün bir məntəqə üzrə deyirəm, bir saylı məntəqədə olan protokola görə Mixail Zabelinin topladığı səs 14-dür. MSK-nın bizim müşahidəçilərə verilmiş protokollara əsasən, MSK-nın saytında dərc edilmiş protokollara əsasən Mixail Zabelinin topladığı səs 238-dir. Yəni 224 səs yazıbdılar Mixail Zabelinə. Bu kifayət qədər böyük və faciəvi rəqəmdir. Həmçinin bizim sübutlarımız bununla bitmir. Biz 8 seçki məntəqəsi üzrə audio, video, foto materiallar əldə etmişik və həmin video, audio və foto materiallara əsasən
qutudan çıxan bülletenlərin sayında fərq var. Birini demək istəyirəm, 15 saylı seçki məntəqəsində bizim əlimizdə olan video materialı hansı ki dərc eləmişik, həmin video materialı etsən, bülletenlərin sayı, qutuya atılmış bülletenlərin sayı və qutudan çıxan bülletenlərin sayı 109 ədəddir. MSK-nın rəsmi nəticələrinə görə isə bu 519 ədəd təşkil edir. Yəni fərq hardasa 300-dən yuxarıdır. Kifayət qədər böyük rəqəmdir. Bu sübutlar əlimizdə var. Bu sübutları biz Dairə Seçki Komissiyasına 11 fevralda ünvanladığımız şikayətdə verdik. Dünənki iclasda Dairə Seçki Komissiyası kifayət qədər elə bir iclas oldu ki, o iclası sadəcə müstəsna həyasızlıq adlandırmaq olardı Dairə Seçki Komissiyasının üzvlərinin hərəkətləri baxımından. Yəni onlar qısaca dedilər ki, sizin verdiyiniz protokolların bizim üçün 1 qram da dəyəri yoxdur. Baxmayaraq ki, biz təsdiqləyirik ki, onlar bizim komissiya üzvləri tərəfindən doldurulubdur. Onlar dedilər ki, bu protokolları sizin müşahidəçiləriniz komissiya üzvlərinə təzyiq edib yazdırıbdılar və həmin protokolları məcbur olub bizim komissiya üzvləri də imzalayıbdılar. Belə bir absurd izah verdilər və bu izahı da sadəcə olaraq komissiya üzvlərindən aldıqları 3 gün sonra, 4 gün sonra aldıqları izahatlarla isə 8 protokol hamısını dedilər təzyiq ediblər. Dedilər ki, bütün bu protokollar, birincisi dedilər ki, yarımçı natamam doldurulub, halbuki natamam doldurulmuyubdu. Burada protokollara baxsaq görürsünüz ki, bütün qrafalar doldurulmuşdur. Öz imzaları var və təzyiq də varsa, əgər kiminsə tərəfindən təzyiq olunubsa, bu seçki cinayətidir. Bununla bağlı qərar verməlidir məhkəmə orqanları ki, bu şəxslər filan kəslərə təzyiq eləyibdir ki, bu adamlar protokolları doldurub ora saxta rəqəmlər əlavə edəsən. Bununla bağlı ortada nə prokurorluğa edilmiş bir şikayət var onlar tərəfindən, nə də ki, ortada təbii ki, bir məhkəmə qərarı da yoxdur. Belə olan halda bu protokollar arasında ziddiyyət, mən demirəm ki, hansı rəqəm əsas götürülməlidir, sadəcə bu ziddiyyət kifayət edir ki, həmin məntəqələr üzrə nəticələr ləğv edilsin və yaxud da təkrar sayılsın. Həmin dairə üzrə neçə məntəqə var və neçəsi üzrə protokol və yaxud da pozuntu var? Deməli, həmin dairəsi, 34 saat xətai kimi seçki dairəsi üzrə ümumiyyətdə 36 məntəqə vardır ki, onların 8-inin bizə protokolları var, onlar rəsmi möhürlü protokollardır, bütün müddətlər doldurulubdur, səslər hamısı reallıq əks etdirir və 8-i ilə bağlı isə video görüntülər var ki, o video görüntülər müxtəlif video görüntülərdir, həm səs sayımı ilə bağlıdır, həm də ki, seçki qutusundan çıxan bülletinlərin sayını etibə edir, bundan əlavə bülletinlərin qulaqçıqlarının əks etdirən video görüntülərdir ki, məntəqə sədirləri tərəfindən o bülletinlərin sayının həqiqətən 109, 110, 132 olduğunu əks etdirən video görüntülərdir və bu dəlillər hesab edirik ki, həmin dairənin məntəqələrinin və məntəqələrinin ləğvi ilə bərabər bütün dairə seçki komissiyasının nəticəsinin ləğvi üçün əsasdır. Çünki protokollar hər biri, belə deyək, Səməd bəy bildirdi ki, Dairə Seçki Komissiyasının sədri bildirir ki, onlara müşahidəçilər tərəfindən təzyiq olunub. Əgər təzyiq olunubsa, onların hüququ var idi ki, akt tərtib edib polis orqanlarına müraciət eləsinlər və həmin şəxslər kənarlaşdırılsın məntəqələrdən. Belə bir hal olmuyub. Bundan əlavə, hər bir məntəqə üzrə 6 nəfər seçki komissiyasının sədri, üzvü və katibi olmaqla 6 nəfər var və hesab etmirəm ki, bizim orada olan 1-2 müşahidəçimiz ümumilikdə 8 məntəqə üzrə bu qədər şəxsə təzyiq edə bilsin. Və bundan əlavə digər müşahidəçilər var idi ki, orada müstəqil müşahidəçilər də onların da hər hansı bir aktı, təzyiqə dair hər hansı bir aktı ortalıqda yoxdur. Və hesab edirik ki, Dairə Seçki Komissiyasının etdiyi iddialar əsasızdır. Hətta Dairə Seçki Komissiyası üstün cinayətlər etmişdir, seçkin cinayətlər etmişdir və aşkar cinayətlər etmişdir. Biz bununla bağlı prokurorluq orqanlarına da müraciət etmək istəyirik. Çünki məntəqə seçki komissiyasının reallığı əks etdirən doğru olan protokollarını birbaşa olaraq Dairə Seçki Komissiyasının sədri Rafael tərəfindən dəyişdirilmişdir və o əvvəl gündən seçkiyə birbaşa müdaxilə edən şəxsdir. Və sizin suala cavab kimi cəzənizəm, bunu vurğulayım. Bizdə 36 məntəqə var seçki idarəsi üzrə. Seçki məcəlləsinin 170.2.2-ci maddəsinə əsasən seçki idarəsinin
seçki dairəsi üzrə olan seçki məntəqələrinin 5-də 2-sinin nəticələri etibarsız sayılarsa və ya ləğv edilərsə və həmin məntəqələr üzrə ümumi seçicilərin sayı seçki dairəsi üzrə olan seçicilərin sayının 4-də 1-ini təşkil edərsə, bu halda seçki dairəsinin ləğvi üçün hüquqi əsas yaranır. Və biz bizim əhatə etdiyimiz məntəqələr, hansı ki, pozuntu olduğunu iddia etdiyimiz məntəqələr 1, 2, 3, 4, 18, 15, 18, 19, 20, 21, 22, 23, 24, 30, 35, yəni bizim sübut toplayabildiyimiz məntəqələr. Bu məntəqələr 15-16 məntəqədir, hansı ki, o 5-də 2 tələb ödənilir və bizim hesablamalarımıza görə bizim dairədə olan 43.913 civarında seçicinin 11.000-dən yuxarısı, haradasa 12.000, 13.000 və yaxud da 14.000-i indi hal-hazırda dəqiq rəqəm yazılmış deyil, şikayətdə əks olunubdur. Həmin şəxslər, yəni bu qədər sayda olan şəxs bu məntəqələrin qeydiyyatındadır. Bu isə əhalinin, yəni həmin məntəqələrdə qeydiyyatda olan əhalinin ümumi seçicilərin 4-də 1-ini olması tələbini ödəyir. Yəni bizim halda seçki məcəlləsinin 170.2.2-ci maddəsinin tətbiqi üçün əsas var ki, məntəqələr, bu məntəqə, 5-də 2 məntəqə ləğv edilsin və həmin o 5-də 2 məntəqə isə ümumi seçki idarəsində olan seçicilərin 4-də 1-ini əhatə edir. 4-də 1-dən yuxarıdır. Yəni 16 məntəqə 5-də 2-dən yuxarıdır. 13.000 seçici isə 11.998 civarında seçici sayı ilə yuxarıdır. Bu isə kifayət edir ki, məntəqə ləğv edilsin, 170.22-yə çatsın. Əsas dairə ləğv edilsin bu əsasına. Əsas məsələ ondan ibarətdir ki, bizim sübutlarımıza lazımi qiymət versin. Nə 8 ədəd protokolumuz qəbul edildi DSK tərəfindən, hansı ki, biz ümid edirik ki, MÇK həmin protokollara lazım olan qiymət verəcəkdir. Çünki bu protokollar nəzərdə tutulan qaydada tərtib olunubdur. Bu protokollarda olan natamamlıqlar da bizim günahımız deyil, komissiya üzvlərinin səhvləridir və onların səhvlərinə görə biz məsuliyyət daşımamalıyıq. Bundan əlavə video, foto və audio görüntülər, hansı ki Məzar Pənahov Mərkəz Seçki Komissiyasının sədri konkret olaraq bildirib ki, video görüntülər əsasında 4 dənə seçki idarəsini ləğv edibdilər artıq. Əgər məsələ video, foto və audio görüntülərdirsə də, bizim də bu görüntülərimiz var və 5 məntəqə üzrə konkret olaraq bülleten sayından bağlı məsələ var. 5 məntəqə üzrə bülleten sayını biz göstərə bilirik ki, bülleten sayı deyiləndə bülletenlərin sayılması prosesi video görüntüyə çəkilib. Bəli, çəkilib. Topa bülletenlərin hatırlasaq, yəni belə deyim də, 15 saylı seçki məntəqəsində sədr tərəfinə qulaqçıqlar, yəni sol künclər istifadə olunmuş bülletenlərin sayılır, 109 çıxır. Və onunla da video görüntüdə əks olunur və məntəqə seçki komissiyasının sayda təsdiqləyir ki, bu qədər 109-dur say və yaxud da 24 saylı da 57 olduğunu təsdiq edir və yaxud da 21 saylı da 113-dən olduğunu təsdiq edir, 19 saylı da 123 olduğunu təsdiq edir. Amma həmin məntəqələrdən protokol verilmir. Həmin məntəqələrdən protokol verilmir. Məsəl üçün 19 saylı seçki məntəqəsinin məntəqə seçki komissiyasının sədri bunu biz paylaşmışıq da şikayətimizə də qonşu. Möhrün itdiyini iddia edərək bizə protokol verməkdən imtina etdi. 15, 16, 17 və 21 saylı seçki məntəqələrinin sədrləri, məntəqə seçki komissiyalarının sədrləri bizə bildirdilər ki, onların vəziyyəti yaxşı deyil. Bizim bu video görüntülərimiz də var və ona görə də vermirlər. Biz çəkmişdik 249 saylı məktəbdə. 3 dənə məntəqə sədri bir divanda başlarını tutaraq oturmuşdular, uzanıqlı bir vəziyyətdə oturmuşdular ki, və deyirdilər ki, onlar xəstədirlər, ambulans çağırılır. 21 saylı məntəqənin, məntəqə seçki komissiyasının sədri onunla da bağlı biz ambulans çağırdıq, əgər xəstəcə və ambulans da müəyyən elədi ki, onda hər hansı ciddi bir fəsad yoxdur, o işini görə bilər və ondan sonra da durub gəzirdi də hətta, verməkdən imtina elədi, bütün gecəni saat 3-ə kimi gözlədik. 19 saylı məntəqənin sədri əvvəl möhrün olmadığını iddia elədi, sonra yoxa çıxdı. 23 saylı məntəqənin sədri konkret olaraq dedi ki, o verməyəsdir. Video görüntüdə var ki, natamam doldurulmuş, yəni adlar yazılıbdır, bu qrafalar boşdur və burada komissiya üzvlərinin adları var, imza və möhür yoxdur və bu gecə saat 2-də çəkilibdir. O videonda yəni ki, bu cür doldurulmuş protokolu, natamam doldurulmuş protokolu verilmirdi. 24 saylı ilə bağlı video görüntümüz var ki, konkret olaraq deyir ki, mən sizin gözünüzün qarşısında doldurmayasam bunu və sonra verəsəyəm. DSK ilə dəqiqləşdirdikdən sonra verəsəyəm. 23
23 sayılında sədri konkret olaraq deyir ki, ağlama protokolu hamını yola salandan sonra, hansı ki karbohidratlaşmış protokol sayılır, karbohidratlaşdırılmış formada olan, onu doldurub əslində bu protokollar bizə verilməlidir. Onu hamını yola salandan sonra doldurasın. Yəni. Digər məntəqələrdə də eyni vəziyyət idi. Bütün namizədlər buradadır, onların müşahidəçiləri hətta özləri də buradaydı. Biz saat 3-ə kimi, Nicat bəy gəlin müşahidəçilər saat 5-ə kimi gözlədilər, saat 11-ə kimi, 10-ə kimi və yaxud da digər formada. Heç bir bu protokollar təqdim edilmədi. Hətta onlar təqdim edilməsə belə, biz hesab edirik ki, bu halda bu sübutlar kifayət edir. Və protokolların təqdim edilmədiyi məntəqələrin də ləğvi üçün hüquqi əsas var. Hətta belə deyək də, MCK hesab eləsək ki, bizim video görüntülərimiz əsassızdır, bizim foto görüntülərimiz əsassızdır, fotolarımız əsassızdır və s. və laxır. 8 məntəqə üzrə ləğv olunanda ortaya çıxan səs sayını sizə dedim bayaq, səsləndirdim. 2658 səs azalır. Mikhail Zavelinin səsləri üzrə isə 1167 səs azalır. Hətta 8 məntəqə ləğv olunursa, bu hal seçki məcəlləsinin 172.1-ci maddəsi, yəni seçicinin iradəsini müəyyən etmək mümkün deyilsə bu seçkilər nəticəsində, həmin seçkilərin nəticələri ləğv olunduğu göstərilibdir. Bu halda qeyd edirəm, sayı da dedim sizə indi, 1167 seçicinin səsi ləğv edilirsə və bu Mikhail Zabelinin səslərinin 3-də 1-idirsə, 6000-dən yuxarı səs yazılır, 3-də 1-ci civarındadırsa da, bu halda hətta digər sübutlarımızı qəbul eləməsələr belə, bu protokollardakı sübutlar yetərlidir ki, 172.1-ə uyğun olaraq seçki dairəsinin nəticələri ləğv edilsin. Biz bir daha qeyd edirəm, yəni bu bizim hüquqi əsaslarımız var. İndi biz hal-hazırda MSK-dan asılıyıq. MSK-da görə siyasi iradəni tətbiq edəcək yoxsa yox? Digər namizədlər fikirlərini bildirsin qısaca. Bir də mən üzr istəyirəm, namizədlər bir özəl təqdim edirsiniz. Məsələ Hacıyeva, qeyd edim ki, biz filan iclasda Dairə Seçki Komissiyası Səməd müəllim də qeyd etdi. Onlar faktları bizdən almaqdan imtina elədi. Ümumiyyətlə, əgər bizim şikayətimiz araşdırılacaqsa, faktlar üzərində araşdırılmalıdır. Faktlar qəbul olmayana sonra necə araşdırıla bilər ki? Yəni, bir mənalı şəkildə faktları bizdən qəbul etməkdən belə imtina etdi. Nəinki ona baxmaqdan, qəbul etməkdən belə imtina etdi. Və ümumiyyətlə, özlərini aparmaqları və iclası aparmaqları, əvvəlcədən hökm kimi özlərinin qərarlarını oxumaqları, katib tərəfindən oxumaqları, faktları qəbul etməkdən imtina etməkləri bir davranış tərzini, bir fikri aşılayırdı ki, biz bunu etmişik, eləmişik, yaxşı eləmişik. Belə bir mesaj bizə ötürüldü. Dünənki iclasda bizim aldığımız mesaj bu idi ki, biz bunu etmişik, yaxşı eləmişik. Yəni, bu seçki saxtakarlığı birbaşa Dairə Seçki Komissiyasının sədri, katibi, bütövlükdə onlar tərəfindən təşkil olub, məntəqə sədrlərinə bu haqda göstəriş verilibdir. Bununla bağlı bizim sübutumuz da var. Şəxsən mənim özümün 13-cü məntəqədə Dairə Seçki Komissiyası sədri Rafael Kərimovun bir saatda yaxın müddətdə direktorun otağında, qeyd edim ki, direktorun otağında, baxmayaq ki, onu komissiya sədrinin otağı deyilir, amma elə deyildi, qapının üstündə direktor yazılmışdı. Direktorun otağında bir saata yaxın müddətdə seçki başlayanlardan bir saat sonra seçici bülletinləri ilə bir yerdə həmin otaqda, qapalı şəraitdə direktor, komissiya sədri və Rafael Mehdiyevin bir yerdə olmaları idi ki, mən israrla bülletinləri tələb etməyə baxmayaraq, nəhayət bir saatdan sonra həmin otaqdan gözləmədiyim şəkildə Rafael Mehdiyev çıxdı və bunu da mən video çəkilişi var. O video çəkilişdə düzdür, Rafael müəllimin həmin otaqdan çıxdığı görsənməsə də bizim söhbətimiz var orada, səsimiz var. Və Rafael müəllimin bülletinləri tələb etdiyimiz zaman o deyir ki, bülletinlər orada içəridə qapalı şəraitdə olmalıdır. Bu artıq seçki günü səhəri saat 10-un yarısında qəti şəkildə bir fakt idi ki, bir əminlik yaratdı ki, seçki saxtalaşdırılacaq və bunun təşkilatçısı, birbaşa təşkilatçısı və icraçısı Rəfail Mehdiyevdir, hansı ki, gəlib məntəqədə kabinetdə oturub seçki bülletinləri yanında. Bülletinləri sonradan gətirdikdən sonra onları saymaqdan da imtina etdi
Və bir neçə məntəqədə biz ümumiyyətlə bülletenləri saydıra bilmirdik. Bəzilərində çox israr etdikdən sonra məntəqə sədrləri saymağa razılıq verdi. Adətən bülletenlər içəridə saxladılırdı. Və bülletenlərin aydın məsələdir ki, sonradan biz topa-topa bülletenlər şəklində bizim o seçki qutularından səslərin çıxması bunun üçün, yəni bu topa-topa çıxarılması üçün bu fəaliyyət aparılmışdı. Qeyd edeyim ki, ilkin nəticə bizim bu protokollarda aldığımız, birinci protokollarda aldığımız nəticə belə real deyil, real mənzərəni əks elətdirmir. Çünki burada karusel baş veribdir, burada bülletenlərin qulaqcıqları ilə nəticədə çıxan, qutulardan çıxan bülletenlərin sayı arasında böyük təzad var bu səbəbdən. Bu əldə olunan ilkin nəticənin özü belə real deyil. Çox təəssüflər olsun ki, seçkinin nəticələri haqqında biz namizədlər olaraq biz dəqiq bilmirik ki, əslində situasiya necədir, kim nə qədər səs alıqdır. Bu bir faciədir, bu bir fəlakətdir. Sözün həqiqi mənasında bir fəlakətdir. Və üstəlik bunun özü saxta olduğu halda, İkinci dəfə daha maşdablı bir saxtakarlıq aparıldı ki, MSK-nın səhifəsində daha sonra ikinci belə deyək də, təşkil olunmuş protokollarda bu saxtakarlıq maşdablı şəkildə aparıldı ki, biz səs fərqləri bu dərəcədə böyükdür. Sən özün söyləyirsən. Nicat Qasımzadə, mən Vəsilə xanımın dediklərinə əlavə olaraq qeyd edeyim ki, 204 saylı məktəbdə 5-ci məntəqədə bülletenlərin 5-5 atılmasının şahidi olan müşahidəçim etiraz eləməsinə baxmayaraq biz 5-5 yox, 7-7 atırıq deyə hətta bir belə bir müraciət elədilər ki bizə. Biz yəni istədiyimizi eləyəcəyik. Yaxşı. Biz İdarə Seçki Komissiyasına müraciət elədik və bundan bağlı heç bir tədbir görülmədi. Rafael Mehdiyevin özünün yanına şəxsən getdim mən, müraciət elədim. Hətta gecə saat 5-ə qədər orada qaldıq protokolların alınması üçün, bizlərə protokollar verilmədi. Heç bir müşahidəçim orada, 8 protokoldan başqa heç bir müşahidəçi oradan protokol ala bilmədi. Rafael Mehdiyev də bunu əsaslandırdı ki, bizdə sistem işləmir, sistem işləsin, sonra tapşıracam protokolları verəcəklər. Saat 5-ə qədər protokol verilmədi, sistemin də bu protokolların verilməsinə mənə elə gəlir ki, heç bir aidiyyət yoxdur, çünki sistemlə bağlı bir məsələ deyildi. Bülletenlər sayıldıqdan sonra protokol yazılıb verilməli idi. Bizə verilən protokollarla da MSK-nın saytında olan protokollarda böyük ziddiyyətlər var. Bunun da birbaşa yaradıcısı Rafael Mehdiyev özüdür. Bunu da heç bir əsas gətirmədən bizə yenə məlumat verdi ki, qəbul eləmir bizim bu etirazlarımızı. Sanki biz saymadı. Belə bir yanaşma tərzi ilə bizə yanaşdı. Məryəm Əli Bəyli, bəstəkar. Çox təəssüf edirəm ki, belə bir vəziyyətə, belə bir situasiyaya düşdü. Namizədliyimiz boyunca, hələ seçki gününə qədər hər birimizin, mən düşünürəm hər birimizin, mən öz adıma deyirəm ki, bir çox hüquqlarımız pozuldu. Ona qədər ki, o posterlər, razmeri ölçüsü neçə olmalıdır? Mənə tutalım A4 razmeri dedilər. Həmin o qalib gələn ən böyük elə posterdə, elə həmin qalib gələn namizədimizdə idi. Və mən seçkiyə qədər və seçki günü ələxüs bir çox təcrübələr qazandım. Bu məsəhəkəçilik, fokusçuluq, sehirbazlıq, qəribə situasiyalara düşdük. Yanımızda sayırlar filan qədər, qutuda filan qədər, amma qutunu açanda görürük ki, uçatmayan bülçənlər hamısı qutudaymış. Çox təəssüf edirəm ki, müəllimlərimiz çox təhqir olundu. Çox təəssüf edirəm ki, buna bahis olan bəzi müəllimlər oldu, bəzi məktəb direktorları oldu. Çox təəssüf edirəm ki, mən seçkilərə qatılmışdım ona görə ki, hər hansı bir köməkliyim öz ən azı öz seçki dairəmizdən eyni zamanda da
Milli Məclisin belə deyək də tribunasından insanlara hər hansı bir köməkliyimiz, deyəcək sözlərimiz olacaqdır, çatdıracağımız sözlərimiz olacaqdır. Mən olmayayım, digər hər hansı bir insan olacaqdır, amma nəticədə nə əldə etdiyi gördük ki, bütün nəticələri saxtalaşdırılmış bir insan, özü də yaşlı başlı bir insan göyə ki, qalib olub. Və mənə maraqlıdır, mənə maraqlıdır. İnsan necə ola bilər ki, 70 yaşdan çox yaşaya bilər və azca bir nüfuz sahibi olmaz ki, saxtalaşdırılmadan səs toplasın. Biz bilirik də, orada adamlar az gəlmişdi, hava çox soyuq idi, insanlarımız artıq yorulublar, beziblər. Biz bilirik də, orada gələn insanların nəticəsində o qədər 6340 səs yığmaq fantastikadır, sehirbazlıqdır, nə bilim, fokusçuluqdur. Heç olmasa öz nüfuzu sayəsində bizim kimi yığdığımız, hərəmiz özümüzə gələ balaca bir səs yığmışıq. O da öz səsini yığardı. Bu zaman daha abırlı olardı, daha gözəl olardı və biz də bu qədər məyus olmazdıq. Mən şəxsən çox məyus olmuşam. Ona görə yox ki, qalib olmamışam. Ona görə ki, yəni bir daha biz yalanla, haqsızlıqla, hüquqlarımızın pozulması ilə qarşılaşdıq. Hamımıza səbir diləyirəm. Hamımıza öz işlərimizdə səbir diləməyin. Bircə səbir diləməyin. Hə, insanlar səbir etməkdən də yorulurlar. Yox, səbir diləməyin. Və s. Yəqin ki, fikirlərimi sizə çatdıra bildim. Düzdür, bütün qanun pozuntuları, hüquqlarımızın pozulması barədə hər şeyi deyə bilmədim. Yəni, tək seçki günü yox, seçkiyə qədər mənim şəxsən 26 müşahidəçimi çox gözəl tələ qurub, çox gözəl hilə qurub onları mənim əlimdən aldılar. Son 2 gün qalmış mən 10 vəkillə seçkilərə qatıldım. Məcbur olub, özüm də müşahidəçilərə kömək edirdim. Və mənim işim, gücüm də bu seçkidə müşahidəçilərlə, vəkillərlə, müəllimlərin arasında yaranan münaqişəni sakitləşdirmək oldu. Bircə onu arzulayırdım ki, heç kim heç kimə xəsarət yetirməsin, heç kim heç kimi qarqışlamasın, söyüməsin və s. təhqir etməsin. Üzr istəyirəm, biraz uzun danışdım. Namizəd Yaşar Məcid. Həmkarlarım burada geniş öz fikirlərini izah elədilər. Çox demək, mən o da ona qayıtmaq istəməzdim və zamanı ötürmək istəməzdim. Mən sadəcə olaraq bunu demək istəyirəm ki, mənə sual oluna bilər ki, seçkilər ədalətlimi keçdi? Xeyr, ədalətli deyildi. Seçkilərdə saxtakarlığa yol verildi mi? Bəli, yol verildi. Çünki şəxsən mən onun şahidi olmuşam, bir namizəd kimi. Mənim sözüm bu qədər. Yoxsa 12 maşda. Əldə olunan protokollarda baxımında, yəni seçicilərin sayı, yəni ümumi bunu nəzərə alsaq, seçki aktivliyi nə qədər olur, neçə faiz olur? 7-8%. 3.300 artıq adam gəlməmişdir. Yəni bu ümumi dairə üzrə nəticələri bu ehtiva edir əldə olunan protokollar. Məsələ nədən ibarət idi? Deməli, seçkilərdəki ümumi nəticələr nəyə ehtiva edir? Yəni, ümumi nəticələr 8%-dən artıq deyildi. Hətta ora hərbiçilərin, sərhəd qoşunlarının, əsgərlərinin belə gətirilməsi 450-500 nəfərin və onların əlavə siyahıya qanunsuz olaraq əlavə edilməsi ilə belə 3200-ü bu real nəticələr keçmədi. Və mənim bir etirazım var, mən nəyə etiraz edirəm? Dairə Seçki Komissiyasının mənə bir saylı məntəqədə yazdığı səslərə etiraz edirəm. Mən bir saylı məntəqədə cəmi 13 səs almışam, amma Dairə Seçki Komissiyasının sədri mənə 161 səs yazıb. Mən buna etiraz edirəm. Daha sonra mən nəyə etiraz edirəm? Mən 2 saylı məntəqədə 16 səslə qalib olmuşam. Mixail Zabelin 15 səs olub. Mən ona da etiraz edirəm 2 saylı məntəqənin nəticələrinə. Lakin Dairə Seçki Komissiyasının sədri Rafael Mehdiyev mənə səslər bonus veribdi. Mənim 16 səsimi qaldıraraq 60 etmişdir və Zabelin səslərini sizə belə deyim qaldıraraq
onun səslərini isə artıraraq 138 etmişdir. Mən buna da etiraz edirəm. Saxta səslər bizə lazım deyildi. Daha sonra 4 saylı məntəqədə mən gənc hüquqşünasam, daha çox tanımıram, 4 səs almışam. O mənim halal səslərimdir. Amma 4 saylı məntəqədə Rafail Mehdiyev mənə belə deyər, 91 səs yazıbdır. Yəqin ki, mənə yazığı gəlib ki, mənim səslərim azdır. Mən daha sonra 3 saylı məntəqəni də etiraz edirəm. Mən Ələkbərov İmran 12 səs almışam, Zabeli Mixail 12 səs alıbdır. 3 saylı məntəqədə mənə 75 səs yazılıbdır və Zabeli Mixailə 149 səs yazılıbdır. Zabelin bəy əgər ədalətli şəxsdirsə, o da çıxıb etiraz etsin bu səslərə və mən mənə yazılmış saxta bütün səslərə etiraz edirəm ki, verilməmiş səslər mənə ehtiyac deyil.